Salam, axşamınız xeyir olsun. Saat 23:15-dir. Bu isə deməkdir ki, artıq ARB-nin efirində hadisənin zamanıdır. Studiyada mənəm Zülfiyyə Telman qızı. Günümüzü açar açmaz sonu ölümlə nəticələnən qəza xəbərləri ilə üzləşdik. Bəli, sürət bu dəfə də can aldı. Bakıda sürücünün yuxulaması 4 nəfərin həyatı bahasına başa gəldi. Cəlilabadda isə imtahana hazırlaşan abituriyentlərin həm arzusu, həm də ömürləri yarım qaldı. Təfərrüatlara suşetdən biləcəksiniz. Bakının Qaradağ rayonu ərazisində 4 nəfərin ölümü, 3 nəfərin isə xəsarət alması ilə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Ələt-Astara magistral yolunun Xıdırlı kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan KAMAZ markalı qoşqulu yük maşınının sürücüsü yuxulayıb və nəticədə nəqliyyat vasitəsi önündən gələn digər KAMAZ-a çırpılıb. Arxadan gələn içərisində 9 nəfərin olduğu Mercedes markalı mikroavtobus isə qoşqulu yük maşınına çırpılıb. Sərnişinlərdən 24 yaşlı Tuhid Əliyev, 35 yaşlı Şahid Qəhrəmanov və 70 yaşlı Ramiz Xudaverdiyev hadisə yerində ölüb. 4 nəfər isə Ələt qəsəbəsindəki xəstəxanaya aparılıb. Yaralılardan Azad Abdullayev və Aqilə Qəhrəmanovanın vəziyyəti ağır olduğundan Bakıdakı Akademik Mirqasımov adına Respublika Klinik Xəstəxanasına gətiriliblər. Azad Abdullayevə lazımi tibbi yardımlar göstərilməsinə baxmayaraq xəstəxanada dünyasını dəyişib. Mikroavtobusun sürücüsü Elturan Fərəcovun sözlərinə görə sərnişinlərin hamısı qohum olub, onlar Dağıstan Respublikasının Xasavyurt şəhərinə işləməyə gedirdilər. Cəlilabadın Alar kəndində Alar Günəşli avtomobil yolunda da qəza baş verib. Alar kənd sakini 18 yaşlı sürücü Ələmdar Əzizov idarə etdiyi Mercedes markalı avtomobillə hərəkətdə olan zaman idarə etməni itirib və avtomobil yol kənarındakı su çəninə çırpılaraq aşıb. Sürücü və maşında olan sərnişin Şəmsi Qarayev dünyasını dəyişib. Ehtimal olunur ki, hadisənin baş verməsinə sürücünün sürət həddinin aşması səbəbi olub. Qəzada ölən sərnişinlər bu il orta məktəb bitirən abituriyentlərdə onlar hazırlıq kursundan qayıdırlarmış. Astarada da yol qəzası ölümə səbəb olub. Şaqmanla minik avtomobilinin toqquşması nəticəsində Mercedesin sərnişini Şahbacı Rəhimova hadisə yerində ölüb. Onun meyidi müayinə olunması üçün Səhiyyə Nazirliyinin Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran şəhər şöbəsinə yerləşdirilib. Hadisə nəticəsində sürücü müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Qaradağ rayonunda isə bir nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. 35 yaşlı Yasin Süleymanovun idarə etdiyi Foton markalı yük maşınının sürücüsü sükan arxasında yuxulayıb. Nəticədə Foton eyni istiqamətdə hərəkətdə olan Elmir Şükürovun idarə etdiyi KAMAZ markalı yük maşınının arxasına çırpılıb. Hadisə zamanı Yasin Süleymanov ağır xəsarət alaraq Bakıdakı bir saylı klinik tibbi mərkəzə çatdırılıb. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Bütün faktlarla bağlı araşdırma aparılır. Çox təəssüflər olsun. Bugünkü qəzalar nə azına, nə çox təxminən 10-a yaxın insanı həyatdan etdi. 10-a yaxın cana qıyıldı yol nəqliyyat hadisələri nəticəsində və daha bir təəssüf hissisi ondan ibarətdir ki, bugün dünyasını dəyişənlər, qəza nəticəsində dünyasını dəyişənlərdən ikisinin cəmi cümlətani 18 yaşı var idi və onlar həyatlarının ən böyük ümidi üçün çarpışırdılar, ən böyük arzusuna ümidlənirdilər. Yəni universitetə daxil olacaqdılar, bunun üçün çalışırdılar, amma sən saydığını say deyir, gör fələk nə sayır. Amma bəzən fələyin işinə elə özümüz qarışırıq. Bax, bu zaman ağla gəlməyənlər başa gəlir. Elə sürət həddinin aşılması kimi, sürət həddini aşmaq olmaz. Tələskənlik, hansısa bir yerə, hansısa bir məkana tez çatmaq istəyi əks təqdirlə nəticələnir. Yəni, əcələ yaxınlaşdırır insanı. Və daha bədbəxt hadisə isə İmişlidə yaşanıb. Çünki İmişli rayonu Alar kənd sakini 10 yaşlı Bəylər Kənan Vüqaroğlu ata minərkən yıxılıb. Hadisə bugün günorta saatlarında İmişli rayonunun Aranlı kəndindən 10 kilometr aralıda yerləşən fermada baş verib. Ağır travma alan az yaşlı hadisə yerindəcə dünyasını dəyişib. Xoşa gəlməz an baş verərkən uşağın nənəsi yanında olub. Tovuz şəhər sakini 21 yaşlı Nərmin Abbaszadə isə 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşən mənzilin pəncərə şüşələrini silərkən ehtiyatsızlıqdan yerə yıxılıb. Ağır xəsarət alan qadın Tovuz rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Ona tibbi yardım göstərilib, vəziyyətinin ağır olduğu bildirilir və məlumata görə Nərmin xalası qızının nişan mərasiminə hazırlıq məqsədi ilə evində təmizlik işləri aparırmış. Şərki fakt araşdırılır. Göründüyü kimi xoş günə hazırlaşırdılar, amma bədliklə üzləşdilər. Nə çoxdur xoş günün içərisində bədliklə üzləşənlər, çünki daha bir buna bənzər fakt var. Çünki istirahətə gedirdi, amma
xəstəxanalıq oldu. Oğuz rayonunda baş verib hadisə. Oğuz Mərkəz rayon xəstəxanasından verilən məlumata görə, Yevlax rayonu aşağı bucaq kənd sakini 24 yaşlı Sevinç Kərimova qapalı kəllə-beyin travması ilə xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Məlum olub ki, ailəsi ilə birlikdə rayona istirahətə gələn gənc qız Xalxal kəndi yaxınlığında dağlıq meşəlik ərazidə gəzərkən ehtiyatsızlıqdan yıxılaraq xəsarət alıb. Sevinç Kərimovaya lazımı tibbi yardım göstərilib, vəziyyəti orta ağır kimi qiymətləndirilir. Xəstənin müayinə zamanı daxili orqanlarında hər hansı bir xəsarət aşkar olmamışdır. Xəstədə ağır dərəcəli baş beyin sirkələnməsi təyin olunmuşdur. Xəstəxanamızda olduğu müddətdə xəstəyə lazımı ilkin tibbi yardım və sonrakı stasionar müalicə təyin olunmuş və müalicə almışdır. Hal-hazırda vəziyyət kafidir, xəstənin huşu aydındır. Müalicə tədbirlərindən sonra xəstənin vəziyyəti yaxşılaşdı, huşu aydınlaşdı, huşu özünə qayıtdı. Xəstənin hal-hazırda baş ağrılarından, baş ağrılamadan şikayətlər var. Xəstə müayinə üçün Mingəçevir şəhərinə göndərildi kompüter tomoqrafiyası müayinəsinə. Və sonrakı müalicəsi yaşayış yeri üzrə orada davam olunmasını məsləhət görüldü. Baxın, yay vaxtı daha çox bu kimi hadisələr, bu ehtiyatsızlıq ucbatından baş verən faciələr yaşanır və biz bunu bu fəsildə daha çox təqdim edirik. İstirahət gözəldir, hər kəsə lazımdır, amma ehtiyatı da əldən vermək lazım deyil. Çünki bəzən istirahət etmək insanların həyatı bahasına başa gəlir. Tovuzda əqrəb sancma hadisəsi baş verib. Rayonun aşağı Özsüzlü kənd sakini 66 yaşlı Xanoğlan Qurbanovu həyətlərində əqrəb sancıb. Zərər çəkən Tovuz rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hazırda onun müalicəsi davam etdirilir. Göranboy rayonunun Göran qəsəbəsi ərazisində isə yanğın olub. Rayon sakini Elşən Musayeva məxsus mağazada başlayan yanğın obyektin anbarını və yanar konstruksiyalarını yararsız hala salıb. Alov ona bitişik olan digər mağazaya da keçib. Hadisə yerinə Göranboyun Avtalan və Kəlbəcər rayon yanğının mühafizə hissələrinin avtomobilləri və canlı qüvvəsi cəlb olunub. Yanğın söndürənlərin səyi nəticəsində alov söndürülüb və onun digər tikililərə keçməsinin qarşısı alınıb. Hadisə nəticəsində xəsarət alan olmasa da qabqacaq və elektrik avadanlıqları satılan hər iki mağazaya küllü miqdarda ziyan dəyib. Heç nə çıxarda bilmədik. Yəni sağ olsun uşaqlar elə əlimizə nə keçir qabaqda olan mallarımızı çıxartdıq. Olmayanlar hesabsız. Sıxılatımız təmiz yandı. Haradasa onlarla 40 min, 50 minə yaxın ziyan dəyibdi. Onu da nə qarma qısa qapanmadı. Yəqin şıxdan yanıbdı. İndi görək, indi sabah ekspert sadiyasını görək. Ekspertinə biz nə iş görə bilərik biz. Bəlkə, nə deyim, bilmirəm, bəlkə kimsə bizə mərdəmazarçılıq var, deyə bilmərəm daha işləmsə. Biz oturmuşduq içərdə, sıxılat arxada, yanğın arxadan oldu, deyək ki, qabaqdan oldu. Yox, yanğın arxadan oldu. Çox duman ki, məsələ araşdırılacaq və şəxsin dediyi kimi olmasa, yəni mərdəmazarlıq olmaz məsələnin kökündə. Çünki nəyə gərək daxı o mərdəmazarlıq ondan həmin şəxsin əlinə nə keçəcək, yəni eləyən nəyər olubsa, onu da hələ bilmirik. Sabirabad rayon polis şöbəsi əməkdaşlarının iyun-iyul ayları ərzində həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz zövriyyədən ümumilikdə 26 kilogram 522 qram müxtəlif xassəli narkotik maddələr çıxarılıb. Qeyd edilən miqdarda narkotik maddələrin dövriyyəsi və əkilib becərilməsi ilə məşğul olan 3 nəfər isə saxlanılaraq istintaqa təqdim edilib. Sabirabad rayon polis şöbəsinə rayonun Kovlar kənd sakini Rövşən Ağayevin yaşadığı evdə narkotik tərkibli kollar əkib becərməsi barədə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən axtarış tədbirləri nəticəsində Ağayevin evinin yardımçı otaqlarından birindən ümumi çəkisi 18 kilogram 255 qram olan yaş və qurudulmuş formada marixuana aşkar olunaraq götürülüb. Rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən növbəti əməliyyat axtarış tədbirləri nəticəsində Qaratəpə kənd sakini Səbuhi Rüstəmovun yaşadığı evə və həyətiyanı sahəsinə baxış keçirilib. Şəxsin evinin müxtəlif hissələrində gizlətdiyi satış üçün nəzərdə tutulan ümumi çəkisi 2 kilogram 294 qram olan marixuana, eləcə də kultivasiya yolu ilə yetişdirilən çətənə kolları, onların kökləri və toxumları aşkar edilərək götürülüb. Rayon sakini əvvəllər dəfələrlə məhkum olunan Sultan Ağa evində yaşadığı fərdi yaşayış evinə və həyətiyanı sahəsinə baxış keçirilib. Adı çəkilən şəxsin evinin zirzəmisində 23 ədəd kibrit qutusunda xüsusi sulla qablaşdırdığı ümumi çəkisi 155 qram olan marixuana olduğu məlum olub. Digər otaqlara baxış zamanı isə əlavə olaraq 5 kilogram 218 qram marixuana aşkar edilib. Saxlanılan şəxs ifadəsi zamanı çətənə toxumlarını bir neçə ay bundan əvvəl evinin həyətində əkdiyini, onlara xüsusi sulla qulluq edərək yetişdirdiyini və qurutduğunu bildirib. Əcilib oxalanmasın deyim, yığmışdım karobkalara ki, salamat qalsın, çəkərəm, o da milis əməkdaşları gəldi, dedilər ki, belə-belə, səndə belə bir şey var. Mən də təqdim elədim onlara, götürdülər, yığdılar, hamısını gətirdim, apardılar.
O çəkiləniyəm mən, çəkirəm. Cobunluğu məsləhət görürəm budur ki, çəkməsələr yaxşı olar. Mən talihimi qoysunlar da nə qabaqlarım. Qeyd edilən faktlarla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb araşdırmalar və zəruri əməliyyat axtarış tədbirləri davam etdirilir. Şəxs ifadəsində vurğuladı, məsləhət görərdim ki, deyir, çəkməsinlər, mən talihimi qoysunlar da qabaqlarına. Əvvəlcə siz özünüz öz talihinizi qabağınıza qoymalıydınız, talihdən qabaq da papağınızı bir yaxşı-yaxşı fikirləşməliydiniz ki, həmin narkotik sizi axsaqqal vaxtınızda hansı girdaba gətirib çıxardacaq və bu yolda olan insanlar da indi bundan bacarırlarsa ibrət dərsi çıxarsınlar. Şirvan şəhəri Faris Eynullayev küçəsində yerləşən mobil telefon və aksesuarlar satılan mağazada maskalı şəxslər oğurluq ediblər. Hadisə gecə saat 4 radələrində baş verib. Şirvan sakini 30 yaşlı Akşin Babayevə məxsus mağazanın qapısını metal alətlə aşaraq içəri daxil olan 4 nəfər şəxs oradan ümumi dəyəri 3000 manat olan 12 ədəd mobil telefon götürüb. Oğurluq hadisəsinin necə baş verməsi isə mağazaya quraşdırılan təhlükəsizlik kamerası tərəfindən qeydə alınıb. Faktla bağlı Şirvan polisi tərəfindən araşdırma aparılır. Davam edirik. Daxili işlər orqanları tərəfindən gün ərzində 101 cinayət faktı qeydə alınıb, onların da 20-si istintaqla açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 17 nəfər tutularaq istintaq orqanlarına təhvil verilib. Avtomobil yollarında 7 yol nəqliyyat hadisəsi baş verib, nəticədə 1 nəfər ölüb, 21 nəfər xəsarət alıb. Daxili işlər orqanları əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotiklərlə əlaqəli 12 fakt müəyyən edilib, cinayət törətməkdə şübhəli bilinən 20 nəfər tutulub. Bəli, cinayət törətməkdə şübhəli bilinən vurğuladıq ki, 20 nəfər tutulub və gün ərzində narkotika görə 12 nəfər təqsirli bilinib. Təsəvvür edirsiniz, gün ərzində dəmir barmaqlıqlar arxasına düşənlərin əksəriyyəti məhz bu bəla, bu vəba girdabına düşənlərdir. Ona görə də ehtiyatlı olmaq lazımdır. Həmin o ah ölüm hər il minlərlə, bəlkə də milyonlarla ailə faciəsinin səbəbinə, nədəninə çevrilir. Özünüzə müğayət olun, özünüzə yaxşı baxın. Yaxşı baxın deyərkən, yəni simanıza deyil, ondan qabaq əməllərinizə ki, hadisənin tamaşaçısı olmaq eyib deyil, amma iştirakçısı olmaq eyib olsun sizin üçün. Ona görə də özünüzü bu eyiblərdən qoruyun. Dəyərli izləyicilərimiz, siz çox dəyərlisiniz və dəyərinizi hər zaman qoruyun ki, adınız xoş olmayan yerlərdə, xoş olmayan hallarda səslənməsin və hallanmasın. Allaha əmanət olun, nəsibdə varsa görüşəcəyik.